Bəli, dəyərli izləyicilərimiz, VNF-də canlı yayımımız elə qaldığı yerdən davam etməkdədir. Saatlar artıq 12:30-u göstərir və biz növbəti mövzumuza start veririk. Yeni xəbərimiz kifayət qədər maraqlıdır və bir qədər ədəbiyyatla maraqlandıqanlar, kitabsevənlər, kitab oxumağa marağı böyük olanlar ekranlara daha da yaxın əyləşsinlər. Çünki bir neçə saniyədən sonra qonağımızı təqdim edəcəm. Belə ki, ölkəmizdə ilk e, super milli super qəhrəmanları olan ədəbiyyat e, kitab ışığını e, görürəm. Hansı ki, bu kitabın adı Külək yel körəsinin şahzadəsi kitabıdır və kitabın yazarı Xülya Cəfərova. Bizim efirimizin qonağı da hal-hazırda. Xülya xanım, hər vaxtınız xeyir. Xoş gəlmisiniz. Salamlayıram sizi və təbii ki, mən bu mövzuda tək deyiləm, həmkarım Qalib də bu gün mənimlə birlikdə qonağımıza suallar ünvanlayacaq. Qalib, sən də bir daha salamlayıram, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Xülya xanım, başlayaq elə kitabın adından. Çox maraqlı kitab adı seçmisiniz. Külək yel körəsinin şahzadəsi. Bu nə ilə bağlıdır? Ə bəli külək yel kürəsinin şahzadəsi kitab belə adlanır. Külək adını mən təsadüfən seçmədim. Çünki burada əsas, yəni kitabı da göstərim, burada əsas 2 məkan var. Yel kürəsi və yer kürəsi. Hadisələr 2 planetdə gərayan eləyir. Yel kürəsi təbii ki mövcud olmayan bir planetdir. Hər ikisinin mərkəzi Bakıdır. Bakı da bildiyimiz kimi küləklər şəhəridir və onu təmsil edən qəhrəman da ona görə də külək adını verdim həmin qəhrəmana. Yəni qəhrəmanın adı bir növ şəhəri təmsil edir külə. Və e onun fövqəl gücü var. Burada qəhrəmanların hər birinin fövqəl gücü var. E küləyin fövqəl gücü də öz küləkləridir də. E e bəs bu e fantazi janrına həvəssiz də hardan yarandı? Çünki biz e normalda Azərbaycanda daha çox elə standart romanlar yazılır. Yəni e bildiyimiz janrda romanlar yazılır, amma fantazi janrı biraz sanki təzədir, yenidir və e mənə maraqlıdır ki, siz də e nədən ilhamlandınız? Nədən e təsirləndiniz ki, özünüz də yazmaq qərar verdiniz? ə ümumiyyətlə fəntazi fantastika janrlarına bu gün hər kəsdə demək olar maraq var. Bütün yaş kateqoriyalarında olan insanlarda, həm uşaqlarda, həm yeniyetmələrdə, həm gənclərdə, orta yaşlınəsildə hamı bu janrı izləyir, oxuyur, maraqlanır. Bizdə də ədəbiyyatda son illərdə, yəni fantazi janrında az da olsa nümunələr var. Yəni amma bu kitabın özəlliyi məhz ondadır ki, burada ilk milli superqəhrəmanlar ədəbiyyatımızda məhz bu kitabdadır. Yəni Bu janra olan marağı mən gördüm. Özümdə də bu janra böyük maraq var. Yəni sevirəm fantastik filmləri, kitabları və s. Onları oxuyaraq, izləyərək böyümüşəm və həmişə düşünürdüm ki, keşki belə bir kitab olaydı ki, orada bizim məkanlar, bizim Bakı olsun, bizim İçərişəhər olsun, qız qalası olsun. Hansısısa İngiltərədəki bir qəsr yox, bizim qız qalası olsun. Niyə də olmasın? Və ona görə belə yazmaq qərarına gəldim. Düşündüm ki, bizim yəni gənclərdə buna maraq olacaq. Ə maraq varmı? Siz özünüzü təsdiqləndinizmi? Yəni bu fikriniz təsdiqləndi mi ki, satışda deyək, ə, ə, başqa səhifədə sizə ə, belə desək, ə, yazanlar sizi təbrik edənlər ki, nə yaxşı yazmısınız və sair belələr oldumu? Yəni Hələ ki bu haqqda belə deyim tezli danışmaq. Kitab ə, artıq amma onu qeyd eləyim ki, bir aydan bir qədər çoxdur ki, satışdadır. Bu kitab Tiaspress nəşriyyatının Üç almayım tənişanı ilə nəşr olunub. Hansı ki, gənclər və yeniyetmələr üçün nəzərdə tutulur Üç alma kitabları və Ötənay Üç almanın ən çox satılan kitabı məs Küləyin kürəsinin şahzadəsi oldu və təqdimatımız 6 iyulda baş tutdu. Daşxanlımə muzeyində. Yəni təqdimatdan sonra müsbət fikirlər aldım. Ə, kitabı artıq oxuyanlar var da, yəni bu bir ay də oxuyub öz rəylərini Facebook səhifəmizdə var. Orda bildirənlər olur, mənə deyənlər olur. Yəni hələ ki müsbət fikirlər alıram. Bəli, gəlin Görək, daha olacaq? çox danışmadan elə sizin buqtreylər izləyək kitabla bağlı. Daha sonra isə biz elə kitabı şərh edənlərdən birinin Tünzala Ağayevan şərhini də eşidəcək. Yəni elə buqtreylərdən başlayıq. Bu gün biz keyfiyyətli və maraqlı rəsmlər izlədik. Ümumiyyətlə rəssamı kimdir bu rəsimlərin? Ə, bu kitabdakı, yəni çox da ordan maraqlı illüstrasiyalarımız var. E, yəni bir neçəsini göstərmək mm -hmm. istəyirəm. E, İllüstratör e, Ruhulla Həsənzadədir. Bu rəsmləri o e, hazır çəkib. Burada məsəl üçün evrən e, bizim mifologiyada olan əjdahadır. Burada külək onun belində, alov qüllələri görünür. <coughs> Ümumiyyətlə bu treyler və e, digər video çarxlarımızı isə e, Tural Rəsilov hazırlayır ə Aydan da. Bəs e, biraz da e, əsərin qəhrəmanları ilə danışaq. E, Arziki külək, e, şıx, Umay, Simurq quşu, alov e, qəhrəmanlarınızın adlarıdır. Bu qəhrəmanları e, nəyə görə belə adlandırmısınız və bu qəhrəmanların xüsusiyyəti nədir? Çünki biz qeyd etdik ki, artıq e, milli super qəhrəmanlardan danışırıq e, və bu milli super qəhrəmanlarda bizim millilikdən nə var? Yəni e, biz özümüz varıqmı orda? burdakı personajların adları el eləsi var ki, yəni öz təxəyyülümdən, məsəl üçün külək, e, işıq vəsailə, e, alov e, eləsi var ki, yəni burada qədim türk və e, türk mifologiyasından, yunam mifologiyasından, e, bizim e, folklorumuzdan e, belə deyim, təsirlənərək qoyduğum, e, məsəl üçün orada e, Seymur quşu bizim bildiyimiz kimi ağıllarda olan ə, müsbət bir personajdır. O, ə, evrən ə, qədim türk mifologiyasında əcd, olan əjdahadır. Umay ə, qədim türk ilahəsinin adıdır. Erev var orda qədim yunon mifologiyasından və s. yəni ə, müxtəlif mənbələrdən ə, ilhamlanaraq o adları qoymuşam. Ə, amma burada bizim ə, milli ə, daha çox bizim illə adetənələrimiz, məsələn, burada çərşənbələr haqqında maraqlı gedişatlar var. Ə, novruz çərşənbələri, bizim məkanlarımız var var bizim ə, hansısa tarixi məqamlar var orada hansı ki yeniyetmələrə və gənclərə maraqlı düşünürəm nümunə ola bilər. Ə, mən elə bu ə, qəhrəmanlara, personajlara baxdığım zaman yadıma ə, Leonardo Da Vinci gəlir, amma isə Simo Kuş, Simo Kuş və Alofey Çayəsi düşdü. Orada da Simo Kuş öz ə ballarını qurtarmaq üçün alova atılırdı və alova ilə görən kimi bildim ki 100% mənfi obraz da verirsiniz. Elə sonra baxdım ki yanılmamışam. Elə mənfi obrazda da alov quşu olub. Bəs başqa mənfi obraz varmı burada yoxsa? Var orda. Digər mənfi obrazlar da var. Yəni onları deməyim artıq oxuculara. Hə, artıq oxucu qansın. özü çəkər və ə, mən ə, sual vermək istəyirəm ki bu ə, mən bildiyim qədər serialdır siz də küləkler seriyasından zəf etmirəmisən. Bu seriyası. külək, bəli, bu iç e, kitabıdır bu seriyadan olan. Bəli, e, hələ ki trilojiya kimi e, nəzərdə tuturam. Artıq ikinci kitabın üzərində işləyirəm, yazılır. Yəni külək seriyasının 3 e, kitabı olacaq e, belə nəzərdə tutulur. Həmçinin e, digər dillərə tərcüməsi olacaq, ingilis, rus, türk dillərinə. Yəni planlaşdırırsınız artıq. A bu yaxşıdır. Bunu da bu, anlaşıldı. Bundan öncə ansız kitabların müəllif olmuşusuz. Bu kitab kimi məndə i̇lk, hə, ilkdir, hə, amma ilk, buna hə. kimi daha çox hekayə janrında yazırdım ə kitabınız çap olunmayıb bu günə yəni, qədər bu və bu e il içində. Bəli, təbrik edirik buna görə sizi və qeyd etdiniz ki, artıq bunlar davamlı olacaq və məni maraqlandıran suallardan biri də ondan ibarət idi ki, burada film çəkilməyi planlaşdırılmışmı? Çünki dünyada kifayət qədər məşhur məs fantazi janrında romanlar var ki, onlara film çəkdir, məsələn, Harry Potter deyə bilərik ki, Harry Potterin müəllifinə milyonlarla qazandırır. Hətta onun axırıncı ə e, kitabı səhv etmirəmsə e, onun 7-ci sidir e, adı ölüm hədiyyələri Harry Potter o Amerika Birləşmiş Ştatlarında təxminən 8.5 milyon satıb. E, yəni sizdə e, belə bir təklif olmurmu məsələn? ə film çəkilsin və sair belə. Ə, film animasiyayla bağlı daha çox oxuculardan mən kaş ki olsun kimi rəylər alıram. <laughs> ə, i̇nşallah nəyə də olmasın, amma yəni hələ ki ə, tamaşa kimi nəzərdə tutulur. Yəni tamaşa kimi ə, ə, belə bir plan var, görək necə olur. A, siz sünüzün təbii ki ə, yaxşıdır, yəni tamaşanın ə, olması ən azından ə, bu əsərin yaşamağı deməkdir. Yəni ə, daha çox oxucu demək idi, daha çox auditoriya demək idi. Və həm də e, davamiyyət deməkdi. Yəni sizin üçün də bir motivasiya deməkdi. Hətta təkcə sizin üçün deyil, eləcə də e, mən inanıram ki, yəni e, bu janrda yazmaq istəyən adamlar var. Yəqin ki, cəsarət eləmirlər və yaxud da e, e, ilk olmaq biraz çətindirmiş hə ə e, ona görə də e, mən inanıram ki onlar üçün də motivasiya olacaq və e, gözəl dizayner bar kitab var. Bax da təqdim edir. Çox maraqlı dizaynlıdır, həqiqətən. Bəli, bayaq, bu ətəndir. isə e, sizin qeyd etdiyiniz artıq Rullu kitabın. Azad illüstrator, yəni. Və həmçinin siz qeyd etdiniz ki, e, bayaq bir söhbət eləyəndə ki, kitab ən çox satılanlar seriyasından idi və 3 e, alma Bəli, e, Tias Press nəşriyyatın 3 alma nişanı ilə olan kitablar arasında ən çox satılan ötən ay bu kitab olub. A, ə, təbrik edirik sizi. Yəni ilk satışa çıxdı da idi, onu da qeyd eləyeyim. Biz də satışlar artacaq zaman belə görünür. Ən azından artımı <laughs> planlaşdırılır, tədə olsa proqnoz edilir. Yəni ən azından ə, mən ə, bir şey soruşmaq istəyirəm ki, bu standart yazçılara verilən sualdır ki, yəni bu ə, kitablarla, yəni yaşamaq olar mı maddi cəhətdən? Yəni belə deyim, mən ümumiyyətlə hələ ki mən o haqqında düşünmürəm daha çox məni maraqlandıran eee kitabın nə dərəcədə maraqla qarşılanmaqdadır. Çünki mən sevdiyim bir e, işi görürəm. E, və onu da qeyd etmək istəyirəm ki, bu kitabın ümiyyətlə e, ərsiyə gəlməsində mənə ən böyük dəstək Asan könüllülük məktəbindən gəldi. Mən özüm Asan könüllülük məktəbinin məzunuyam. E, Asan könüllülük məktəbi və Cahangir Məhəmmədov başda olmaqla e, daha çox mənə motivasiya oldu, belə deyək. Ondan sonra e, daha inamla addımladım bu kitab məsələsində, yəni kitabın e, çapında, yazılmasında və artıq ikincinci üzerində işləyirəm. Yəni bu məsələdə yəni asan könüllüsü olmağım çox böyük bir mənə e, kömək oldu və ruh yüksəkliyi qazandırdı. Ə Bəs bu müəyyən məsləhətlər aldınızmı kim bu kitabı yazarkən, yəni, kimdən isə bundan öncə bu janrda yazmış insanları mürəssil edildinizmi? Bu istiqamətdə yazıram, hər hansı bir düzəliş olarmı və yoxdur hər hansı bir məsləhət? ə e, bu yəni hər hansı bir e, bu e, janrda yazan birinə məsləhət almamışam. Yəni bu öz təxəyyülümün məhsuludur. Amma yəni belə deyim, e, şəxsi motivasiyam daha çox həyat yoldaşım mənə e, bu məsələdə motivasiya verdi və ə İlham Məmmədəyimdə qızımın adı küləkdi. O mənim daha çox İlham Məmmədəyimdi. Belə, yəni hansısa bir mütəxəssisdən məsləhət alıram. Çünki mən düşünmürəm yazıcı daha çox öz ə, fantaziyasının əsasında hər şeyi gətirməyə. Hansı də ki, tərsəyə gəldi bu kitabın səf yazılması. Yazılması 2-3 həftə. 2-3 həftə. Bəli. Məncə 2-3 qısa ha. bir vaxtda. <laughs> Amma mən düşünürəm də ki, gəli. ondan əvvəl, yəni o, öz nə qədər fikirləşirsən artıq onu əvvəlcə beynində yazırsan, daha sonra onu gətirib notlara ə çevirməyi bacarırsan və ə, mən istəyərdim elə biz Tünzali ağayvanın sizin kitab haqqında verdiyi şərhi də eşidək. Daha sonra davam edərik. Təbrik edirəm müasir ədəbiyyatımızı, xulyanı, əsal hürməti oxucularımızın və sevinirəm ona görə ki, ə, burada doğrudan da bizi ə, bizə ə, bir daha xatırladan, bizim öz qəhrəmanlarımızı bizə daha çox sevdirən, yəni müasir bir nağıldır. Amma bu nağlın xüsusi o qədər işbəcə mesajlarımı arz dostlar. E, yəni yaşınızdan fərqli olmuyorum. Baxm yenə deyirəm mən gəldim uşaq bu yaşında deyinim amma e, bu kitab məni əmərcə apardı. Əli Tünzali Ağayevadan xoş sözlər getdik sizin ünvanınıza. E, Qəlib Bir suallara keçid alacağıq. Bəli, mən e, soruşmaq istəyirəm ki, siz dediniz artıq yeni kitabın üzərində çalışırsınızsınız. E, bu hansı müddətə e, olacaq? Yəni növbəti kitabı nə vaxt planlaşdırırsınız? Bu il ərzində inşallah, ə, yəni ha, bu qədər şəkildə, sürətlə. Da. Bu il ərzində istəyirəm o kitabı da artıq ə, oxuculara təqdim edim. Hansı tirajda çıxarılacaq bu kitabların sayı? Ə, yəni tiraj sayı 1000. Aha, 1000-dən çıxarıb həlak bəs bu kitablarla ə, hansısa festivala yoxsa bir ə, müsabiqə ə, yəni olub planlaşdırmısınızmı yəni qatlasınız? Yəni görək də necə olur. Elə ki kitab yeni çıxıb, ona görə bir qədər müddət lazımdır reaksiyaları öyrənmək üçün, nəşrlərin əldə olunmasından azından bir neçə ay gözləmək lazımdır. Ondan sonra daha dəqiq, yəqin ki, artıq informasiya əldə olunacaq. Kitabın uğuru ilə bağlı təbii ki Təbii ki, kitabı isə kitab mağazalarında var, yəni Bakı şəhərindəki kitab mağazalarından əldə etmək e, mümkündür. Və bu bu qədər. Yəni bizim verəcəyimiz suallar bu qədər idi. Hanım, biz sizdən öz fikrinizi Allah ümumiyyətlə bax izləyicilərə, sizi izləyənlərə həm öz layihələrinizlə bağlı, həmçinin bu təqdim etdiyiniz kitabla bağlı hər hansı bir sözünüz varsa və yoxdursa istəyiniz varsa buyurun, eşidirik sizi. Ə, onun demək istəyərdim ki, mən ə, yenə qeyd eləməliyəm, Asan könüllü məktəbinin məhzni və bu mənim ə, şəxsi inkişafımda, öz arzularımı reallaşdırmaqda çox böyüməyimə kömək edən müsbət bir ə, belə deyim, məktəb oldu. Ə, və mən gənclərə bunun bu gün Azərbaycan gənclərinə Asan könüllü məktəbinin nə qədər müsbət təsir etdiyini görürəm və ə, öz həyatımda bunun canlı nümunəsini yaşayıram. Ə, ümumiyyətlə gənclərimizə məsləhət görərdim ki, daha fəal, daha aktiv ə, olaq, ə, öz arzularımızın, ə, məqsədlərimizin ardınca gedək. E, və mənim üçün də bu kitab e, ilk addımlardan biri də belədirdim. E, və özümə daha çox oxu arzuluyuram e, və e, görək kitab necə qarşılanır. Hələ ki bununla bağlı maraqla gözləyirəm. Hələ ki yenidir. Biz yenidir. də sizə uğurlar arzuluyuruq. Gələcək fəaliyyətinizdə dəsə bol oxucu kütləsin arzu edirik. Ümid eləyirik ki, Aha. ikinci kitab çıxanda da sizi dəvət eləyəcək və həmçinin Inşallah. siz e, tamaşana dediniz. E, biz ümid eləyirik tamaşada da də bizim də məlumatımız olacaq və biz də ora qatla biləcəyik çünki özümüzə də çox maraqlıdır ki ə, ilk super qəhrəmanlarımızın ə, obrazları tamaşada necə olacaq. Romanda artıq ə, oxuya bilərik, tamaşada ə, maraqlıdır təbii ki. Belə. Dəyərli izləyicilərimiz, bir də xatırladım ki, qonağımız külək, yel kürəsinin şahsadəsi kitabının müəllifi Xülya Cəfərova idi. Biz isə hal-hazırda qısa bir fasiləyə ayrılırıq, çünki saatlarımız artıq 12.45-i göstərir. Bu isə o deməkdir ki, qısa bir musiqi fasilətinin vaxtıdır. Ardından efirimiz digər mövzularla, gündəm xəbərlərlə davam edəcək.